44 günlük müharibədən sonra Artsax Baş Prokurorluğunda cinayət işi açıldı. Global Info az xəbər verir ki, bunu keçmiş qondarma rejimin hazırda Ermənistanda olan dövlət naziri Gurgen Nersisyan deyib. O vəzifəyə başladıqdan sonra məsələyə xitam verildiyini bildirib. Arayik Arutunyan, Cəlal Arutunyan, Samvel Babayan və mən dindirilmişdik. Arayik və digərləri 44 günlük müharibə zamanı savaşın dayandırılması üçün 2 dəfə Nikol Paşinyana müraciət etdiklərini deyiblər. Bütün bunlar qeydə alınıb. Həmin prosesdə Ermənistan Baş Prokurorluğu ilə əməkdaşlıq edilib, ifadələr və sənədlər İravana göndərilib deyə Nersisyan vurğulayıb. Qeyd edək ki, Gurgen Nersisyan Ermənistana köçdükdən sonra Qarabağ məsələsinin onun üçün bağlandığını, vəkil kimi fəaliyyətə başladığını açıqlayıb. Statın sonu. Mətni səsləndirdi Zahir Akif qızı. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.